O suala keçirəm. Nə baş verdi ki, Əli bəy, birdən-birə Vladimir Putin Mehriban Əliyevaya dostluq ordeni verdi. Birdən-birə də açıq ona görə deyirəm ki, gündəmdə Rusiya ilə bağlı elə bir xüsusi məsələ yox idi. Məsələn, Mehriban Əliyevanın Rusiya səfərləri zamanı olsaydı, bu təltif etməni daha yaxşı başa düşmək olardı. Və bu orden vermə əməliyyatı, hakimiyyətin ötürülməsinə hazırlıq deyil ki, bu barədə cəmiyyətdə hər halda bir müzakirələr var. Çox sağ olun Qənimət bəy. Bu çox vacib bir mövzudur və sualın içində də bir neçə suallar var əslində. Birincisi ondan başlayaq ki, məncə çox da birdən-birə olmadı bu. Mənim bildiyim, məndə olan məlumatlara görə uzun illərdir ki, hakimiyyətin içindəki Paşayevlər qanadı Rusiyanın himayəsini qazanmağa çalışırdılar. Bilmirəm nəyə görəsə, bəlkə də nə zamansa vaxtilə özlərinə yaxın kütləvi informasiya vasitəsilə özlərini qərb yönümlü kimi təqdim eləmişdilər. Bu da ola bilsin Rusiya hakimiyyətini qıcıqlandırmışdı. Bəlkə bununla bağlıdır. Bəlkə bizim bilmədiyimiz başqa bir səbəb var. Amma belə bir təəssürat var idi ki, hər halda deməli Rusiya hakimiyyəti hökumətin içindəki digər qanada daha yaxındır. O dostluq ordenləri də bir qayda olaraq onların sinəsini bəzəyir. Rusiyanın dostluq ordenləri Paşayevlərə, Mehriban Əliyevaya biraz soyuqdur Rusiyanın münasibəti. Və mənim bildiyim qədər uzun illərdir ki, Rusiya hakimiyyətinin himayəsini qazanmaq, onun xoş münasibətini qazanmaqdan ötürü Azərbaycan hakimiyyəti milyardları xərcləyir. Biz nə bilək ki, bu yaxınlarda Sibirdə o atılmış 3 milyard borcu olan zavodun bizim tərəfimizdən alınması ilə bu ordenin arasında bir əlaqə var yoxsa yoxdur. Biz hardan bilək ki, bütün Şimali Qafqazın o turistik mərkəzləri, hansılar ki Sovetdən qalmışlar, atılmışdılar, onların hamısının təmirini qoydular Azərbaycan hakimiyyətinin üstünə. Azərbaycan hakimiyyəti, bu Azərbaycan hakimiyyətinin ki, uşaq pulu verməyə güya pul tapmır, pensiya verməyə pul tapmır, pensiyanı hələ vəd edir ki, 200 manata qaldıracağım mən, nə zamansa bu payız. O vaxta qədər elə manat necə olacaq Allah bilir. Belə bir hakimiyyəti məcbur eləyirlər ki, bütün deməli Rusiyanın turizmini Azərbaycanın hesabına inkişaf elətdirirlər. Xeyriyyə işləri, məktəblər, bağçalar, abidələr, otellər kompleksləri tikmək, neft fondunun pullarını Moskvaya yatızdırmaq, neft fondunun pullarını rublə yatızdırmaq. Kimin ağlına gələ bilər bu, hə? Sizin pulunuz olsa özünüzün evinizdə yığım məqsədi ilə, artırmaq məqsədi ilə onu aparıb Rus rubli almağa qoyarsınız. Deməli ya bu adamlar elementar idarə etmədən kənar adamlardır, ya da bunları məcbur edirlər. Və ən sonunda da həmin o 3 milyardlıq zavod, 3 milyard dollar, əziz həmvətənlər, 5 milyard manat eləyir bu. Azərbaycan büdcəsinin təqribən bir ildəki bütün o sosial yükün hamısı bir yerdə təqribən bunun biraz bundan artıq pul eləyir. Onu da verdilər Rusiyaya. Ona görə də çoxdandan bu istiqamətdə çalışırdılar. Nəsə görünür ki, axır ki, nail ola bilirlər ki, Rusiya belə bir mövqeyini ifadə eləyib. Rusiya niyə bunu eləməsin ki? Rusiya buradan qazanır. Özünün vəziyyəti pisdir. Gəlin indi Rusiyanın mövqeyindən baxaq. Özünün olsa vəziyyəti pisdir. Və qonşuluqda olan Azərbaycanda, hökumətin içində olan, bir-biri ilə üz-üzə yatıb mübarizə aparan klanlar hamısı xahiş edir ki, Şahənşah bizi himayə elə, Şahənşah bizi himayə elə. O da deyir ki, səni də himayə edirəm, sənə də himayə edirəm. Bu sənin ordenin, o da sənin ordenin. Hamınız mənim dostumsunuz. Rusiya buradan nə itirir? Hə, bunlar nə qazanırlar? Bunlar daxili mübarizə üçün yəqin ki, bir şeylər qazanırlar ki, hökumətin daxilindəki həmin klanların Rusiyaya bağlı münasibətdə vəziyyətləri bərabərləşdi. Yəni indi hər iki tərəf Rusiyanın dostudur. Artıq bu arqument sayılmır. Hər iki tərəf Rusiyanın dostudur. İndi gərək başqa şeylərlə müqayisə olunsunlar. Hakimiyyətin ötürülməsi haqqında dediniz, Qənimət bəy. Hakimiyyətin ötürülməsinə indi cəhd olunmur ki, bəs 2016-cı ildə Azərbaycan Konstitusiyasını niyə görə bu vəziyyətə saldılar? Bu birinci vitse-prezidentlik institutu nəyə görə yaradılmışdı? Bunun hamısı İlham Əliyevin hakimiyyəti asanlıqla öz ailə üzvlərindən birinə ötürmək üçün. İndi son vaxtlar görünür ki, ailə üzvlərinin arasında məhz həyat yoldaşı seçilib bu iş üçün və hakimiyyəti ona ötürməyə zəmin oluşturmaqla məşğuldur adam. Demək olar ki, bütün
bu işlerin hamısı aslında biraz evvelden de bu iş başlanıb. 2013-cü ildə İlham Əliyevin ikinci müddəti başa çatandan sonra nəzərdə tutulurdu yeni klanın hakimiyyətə gəlməsi. Amma o 2009-cu ildə keçirilmiş referendum, İlham Əliyevin müddətsiz şəkildə namizəd olmağına yaşlı ışıq yandıran referendumun keçirilməsi ilə o proses biraz ləngidi. 2016-cı ildə yeni referendumdan həmin proses təzədən vüsət aldı. Və indi hal-hazırda demək olar ki, fundamentin atılması prosesi gedir ki, İlham Əliyev hansı mərhələdəsə istəyəndə hakimiyyəti asanlıqla ötürə bilsin öz həyat yoldaşına. Amma açığı burada bilirsiniz, mən nəyə diqqəti cəlb eləmək istəyirəm? Mən burada diqqəti ona cəlb eləmək istəyirəm ki, əziz həmvətənlər, bizim hamımızı bu münasibət aşağılayır. İlham Əliyev hakimiyyətlə bağlı planlarını quranda, o cümlədən hakimiyyəti ailəsindən kimə nə vaxt götürmək barədə planlar quranda, Rusiyanı da nəzərə alır, Amerikanı da, Türkiyəni də, İngiltərəni də, Fransanı da, hətta bəlkə Ermənistanı da bir-bizi nəzərə alır. Çünki bunların aləmində xalq faktoru yoxdur. Niyə biz bunlara bu imkanı vermişik? Niyə biz bunlara bu imkanı vermişik ki, bunlar belə düşünməyə başlayıblar ki, güya gedib ya Putinlə, ya bir başqası ilə danışıb bu məsələni həll edə bilərlər. Bunlar özlərini dövlət rəhbərliyi kimi yox, bir imperiyanın canişinliyi kimi aparırlar. Əsas deməli Şahənşahı görməkdir, onun razılığını almaqdır. Onun razılığı olandan sonra burada bu əyalətdəki olan adamların fikri nəyi dəyişər ki? Bax, bu təfəkkür, bizə bu yanaşma bizim hamımızı aşağılayır. Mən şəxsən bunu üzərində hiss edirəm. Siz də bunu hiss eləməlisiniz. Ona görə də İlham Əliyev hansı planlar qurur qursun. Bilmirəm onun motivi nədir. Nəyə görə o hakimiyyətin ötürülməsi ilə bağlı planlar qurur. Nəyə görə belə narahatdır. Onları bilmirəm mən. Amma istənilən halda hesab edirəm ki, biz xalq olaraq öz mövqeyimizi belə ifadə eləməliyik ki, Azərbaycan hakimiyyəti bizə məxsus olmalıdır. Bəli, hələlik bizə məxsus deyil xalq olaraq. Bizə məxsus olmalıdır və o hakimiyyəti bizsiz kimsə kiməsə əmanəti kimi, mülkiyyəti kimi, şəxsi əmlakı kimi bağışlaya bilməz, ötürə bilməz biz varıq. İndi onu biz gərək real həyatda ortaya qoyaq. Təşəkkürlər Əli bəy. Və bu yeri gəlmişəm motiv haqqında ki, siz dediniz, mən bilmirəm nəyə görə belədir. Gerçəkdən də İlham Əliyev axı qoca bir adam deyil. Hakimiyyətin Mehriban Əliyevaya ötürülməsinə hazırlıq görülməsi də bu halda ciddi sual doğurur ki, bu nə ilə bağlı ola bilər? Cəmiyyətdə də bir suallar gedir. Mən həmin sualları çalışıb ümumiləşdirib səsləndirmək istəyirəm ki, məsələn, ola bilərmi ki, İlham Əliyevin hansısa ciddi bir xəstəliyi var, bu bir, yoxsa özü daha prezident olmaqdan yorulub, bezib, bəlkə Mehriban Əliyeva hakimiyyətə gəlmək istəyir və prezident olmaq istəyir adam və İlham Əliyevə də demək deyir ki, belə də başın hara bilir ki, tez elə postu təhvil ver, mən gəlim, biraz da prezident olum. Ola bilərmi? Yəni, bu variantlardan hər hansı birinə bir ciddi variant kimi baxmaq olarmı? Qənimət bəy, mən heç nəyi istisna eləmirəm, amma açığı o bilmədiyim məsələlərin müzakirəsinə də qatılmaq istəmirəm. Özümə onu uyğun bilmirəm açığı. Mən bu məsələlərin barədə o mətbəxtə olan mövcudu, ailənin içində olan məsələlər deyim, bunlar barədə də bir şeylər danışmaq istəmirəm. Amma mən gördüyümü ifadə edə bilərəm, bildiyimi ifadə edə bilərəm. Bildiyim isə ondan ibarətdir ki, nəyə görəsə İlham Əliyev narahatdır. Nəyə görəsə ona elə gəlir ki, hansısa yaxın bir zamanda o hakimiyyəti ötürməli ola bilər. Və bu mənada mən bu narahatçılığı görürəm. Bu narahatçılığı görürəm və prinsip etibarilə bilmirəm ətrafından narahatdır, sizin dediyiniz faktorlardan narahatdır, hansısa daxili və ya kənar təsir var, bilmirəm onları mən. Amma onu bilirəm ki, o çox narahatdır və ona elə gəlir ki, hər an o hakimiyyəti götürməli ola bilər. Bilirsiniz, bu avtoritar rejimlərin bir bəlası da var. Ətrafda heç kimə inanmamaq məsələsi də var. Heç kimə inanmamaq məsələsi də var və bu da bir problemdir. Görünür ki, baxın, İlham Əliyev öz komandasında heç kimə inanmır. Əslində, normalda, güya indi 80% yazıblar da seçilib güya. İndi o, heç kimi maraqlandırmır deyə, hətta mənim də yadımda qalmayıb ki, 80% 84-dür, 83-dür, nədirsə. Bir rəqəmlə güyə seçilib. Hakim partiyada parlamentə nəzarət edir, bələdiyyələrə nəzarət edir, hər şeyə nəzarət edirlər. Normalda
belə bir partiyanın nə narahatçılığı var ki, hər hansı səbəbdən partiyanın birinci şəxsinin bu və ya digər səbəbdən kənara çəkiləcəksə, böyük bir komanda var, partiya var, güya 750 minlik. Amma onların heç biri yoxdur, bircə ailə var. Baxın, nə o partiyaya güvənir, nə Nazirlər Kabinetinə güvənir, nə ətrafındakı oliqarxlara güvənir, nə o qurduğu parlamentə güvənir. Əksinə, onların hamısını zərərsizləşdirməklə məşğuldur, baxın. Bax, bu axırıncı konstitusiya dəyişikliyi nədən ötürü idi? Bundan əvvəl ikinci adam hesab olunurdu baş nazir. Nə fərqi var ki, ilk baxışda belə görünür ki, prezident baş nazir də o təyin eləyir, birinci vitse prezidenti də. Elə baş nazir təyin eləyərdi və oradan olardı ikinci adam həyat yoldaşı və hər zamanda hakimiyyətə gəlmə şansını nəzər cəhətdən saxlayardı. Baxın, Nazirlər Kabinetinin başçısını baş naziri parlament təsdiq eləməlidir. Hətta onu da mümkün hesab edirlər ki, baxın, obzlarında olan parlamentində günün birində bunlara asi olacağını düşünürlər. Bax, bu səbəblərdən heç kimə inanmır, bütün ümidini yalnız və yalnız öz ailəsinə bağlayıb, bax, ailə hakimiyyəti olmanın da bəlası bax budur. Heç kimə inanmırsan, heç kimə güvənə bilmirsən, çünki ortada dəyərlər yoxdur, mənəvi birliklər yoxdur, ortada yalnız maddiyyətlə bağlılıq var, tabiçilik bağlılığı var və ona görə da hər kəsdən yaxşı bilir ki, onun ayağı büdrəsə, elə ən böyük bəla öz ətrafından gələcək. Hələ təzə başlamışdı dövlət başçısı vəzifəsini yerinə yetirməyə. Məşhur o zaman hələ təcrübəsiz idi, belə şeylər televiziyada gedirdi. Ensiklopediyanın o baş redaktorunu iclasdan qovdu ki, mən hələ sağam, prezidentəm, mənim atam haqqında siz belə yazmışsınız. Yadınıza gəldimi? Əzizən vətənlər, xatırladınızmı? Kimsə xatırladımı bizim tamaşaçılarımızdan? Bəs onun dalı vardı ki, indi mən olmayanda bəs necə olacaq? Bəli, o sual hər zaman İlham Əliyevin beynində qurdalanır. Yəni, mən sağam, bunların hərəsi bir tərəfə baxır. İndi mən hər hansı bir səbəbdən çəkilməli olsam, hər hansı bir səbəbdən prezident olmasam, bu adamlar neyinəcəklər? O görür ətrafının ona münasibətini. Ona görə də sanki bir mühasirədəki bir qaladaşı kimi özünü hiss edir və yeganə bu günləri görünür ki, ümidi yalnız ailəsinin hesabınadır, ailəsinə bağlanıb, ancaq ki, ümidini ora bağlayıb və bunun özü yeri gəlmişkən siyasi baxımdan faciədir. Bu qədər uzun müddətdə hakimiyyətdə olasan və ətrafında 5 nəfərin də sənə bağlı olduğuna əmin olmayasan. Bunun özü bax siyasi baxımdan bir faciədir. Əli bəy, bu inan məsələsi ilə bağlı danışdınız, komandaya daxili inan, amma bir məsələnin başqa tərəfi də var. Mehriban Əliyevanın belə deyək ki, İlham Əliyevə ehtimal olunan varisliyi, həmin bu rejimi daha güclü və daha garantiyalı eləyə bilərmi deyə bir sual doğur. Bir də ümumiyyətlə, xalq doğrudan görəsən, belə bir ehtimal olunan ötürməyə hansı münasibəti göstərə bilər? Sağ olun, Qənimət bəy. Əvvəla, açığı mən hesab edirəm ki, İlham Əliyevin belə planlar qurması mənasızdır. Çünki hər hansı səbəbdən o çəkiləcəksə və hər hansı səbəbdən onların ailə hakimiyyəti zəifləyəcəksə, o zaman nə qədər kombinasiyalar qurur qursun, nə qədər profilaktik tədbirlər görür görsün, elə xalqdan da ciddi zərbələr alacaq öz ətrafından da. Və yeri gəlmişsən, mən bir neçə deməli nümunəyə tamaşaçılarımızın diqqətini cəlb eləmək istəyirəm və yəqin ki, İlham Əliyevin də yuxusunu qaçıran məqamlardandır bu nümunələr. Özbəkistan. İslam Kərimov uzun müddət Özbəkistanın hakimi mütləqi oldu, bizdən də sərt nəzarət elədi, ailəsi oldu, qızları milyarder və deməli, bir onun varis planı olmadı, bəlkə də ölüm qəfil yaxaladı, amma onun ikinci adamı, özünün bu cür təcrübəli bir adamın, təcrübəli bir diktatorun tam əmin olduğu ikinci adam, baş nazir gəldi oldu Özbəkistanın növbəti prezidenti. Yəni, faktiki bu işi belə deyək, Heydər Əliyevin qurduğu kimi qurmamışdısa da, amma hər halda özü bilirdi ki, xəstədir və baş nazir də Timriyaziyevdir və deməli bu, demək ki, Mirziyayev, deməli, bu budur və bu bilirdi ki, bunun başına bir iş gələndə bu Mirziyayev baş nazir olacaq ölkənin prezidenti. Sonra nə oldu? Sosial şəbəkə fəalları xəbərdardılar. Mən biraz geniş auditoriya üçün, mən bilirəm ki, bizim bu çıxışlarımıza YouTube-da daha geniş auditoriya baxır. Onlar üçün demək istəyirəm bunu. Tran TV-nin tamaşaçılarının nəzərinə çatdırıram.
Gülnarə Kərimova, İslam Kərimovun qızı həbsxanadadır uzun illərdir və indi mətbuata məlumat verilir ki, o hökumətə müraciət edib ki, bütün milyardlarını qaytarmağa hazırdır hökumətə. Baxın, İslam Kərimovun baş nazirinin idarə elədiyi ölkədə qızı həbsxanada və milyardları əlindən alınır. Bir neçə il bundan qabaq Zimbabvedə Robert Mugabeni kim qovdu hakimiyyətdən? Özünün uzun illər yanında olan vitse prezidenti o qovdu hakimiyyətdən. Təsəvvür edirsinizmi siz bu vəziyyəti ki, hansı yaxın çevrədə olan adam, ən yaxın adamı demək olar ki, faktiki, hansı bir şəkildə ona, onun aləmində xəyanət elədi. Mən, amma bu xəyanət... Oğuz Məmmədovdan heç gözüm su içmir. Deməli, Azərbaycana mən bunu tətbiq eləmək istəmirəm. Heç kimin haqqında heç demək istəmirəm. Amma İlham Əliyev bunları görür. Bunları görür, görür ki, həmin bu avtoritar liderlərin yaxınlığında olan adamlar, bax, bu yaxınlarda devrildi Sudanın prezidenti Ömər Əlbəşir. Onun başına, deməli, müdafiə naziri əlində böyütdüyü bir adam idi. Bu, özü keçmiş hərbçidir. Bütün ordunun rəhbərliyi güvə öz aləmində öz uşaqları idi. Bu, 30 ildə hakimiyyətdə bütün, deməli, leytinatdan gətirib çıxardıb hamısını general eləyib, özünün əlində böyümüş adamlar idi. Sən demə, əslində könlündən hakimiyyətdə olmaq keçirmiş və xalq üsyanından, xalq inqilabından istifadə edib, əl qoymaq istədi hakimiyyətə. İndi Sudan xalqı mübarizə aparır ki, onun da olmasın hakimiyyət, bu başqa mövzu. Amma demək istəyirəm ki, ən yaxınlığında olan diktatorların, avtoritar rejimlərin, çoxsaylı başqa nümunələr də gətirə bilərəm. Adamlar bir balaca şans yaranan kimi dərhal özlərindən yuxarı, birinci şəxsə xəyanət edirlər. Niyə görə edirlər bunu? Çünki ortada mənəvi birlik yoxdur. Çünki ortada səmimiyyət yoxdur, dəyərlər yoxdur. Dəyərlər, mənəvi birliklər yoxdursa, insanlar prinsip etibarilə nə nəfsinə hakim olmaz, nə hansısa, nədənsə imtina eləməz. İnsanların imtinası, nəfsinə hakim olması, fədakarlığı hansısa dəyərlər, inanclar səmimiyyətlə bağlıdır, mənəviyyatlə bağlıdır. Bundan xali olan insanlar rahat olur. Təbii ki, ironik deyirəm mən bunu, sarkazmla deyirəm. Rahat olur, əl qolu açıq olur, onlar hər şey eləyə bilərlər. Onların heç bir qırmızı xətti olmur, bilirsiniz. Ona görə də İlham Əliyev də bunu başa düşür və bu mənada nə qədər ki, ailə hakimiyyəti ayaqdadır, hamı bəli baş üstə deyəcək. Amma hansı zamandasa ayaqları büdrəyəcək, o zaman kimin necə özünü aparacağını proqnozlaşdırmaq çox çətindir. Mən bir halda ki, bu barədə danışdım, birini də, bir nümunəni də əlavə eləyim, Qənimət bəy. Azərbaycan cəmiyyətinin çoxunun gözü Venezueladadır. Neçə illərdir orada çox gərgin milyonların iştirakı ilə Maduro hakimiyyəti ilə bir mübarizə gedir və həmin o Maduranın sağ əli, keçmiş bizim təbirimizlə desək DTK-nın, keçmiş MT-nin rəhbəri qaçdı Amerikaya və 5 saat orada Bloomberg agentliyi ilə müsahibə verib Maduranın bütün sirlərini qoyub ortalığa. Sonra da ona deyirlər ki, axı səni müxalifət də qəbul eləmir. Sən indi qaçmısan Amerikaya, sən müxalifət də yeni hökumətdə görmək istəmir. Çünki sən represiyaların, işgəncələrin içində olmasan, indi hər şey Maduranın üstündən atmaqla deyil ki. Və sən nəyə ümid edib qaçıb gəlmisən bura və hesab edirsən ki, sənə yer durarlar, sənə bir qiymət verərlər. Deyir ki, fikir verin ha bunu, İlham Əliyev də bunu eşitsin. Deyir ki, mənim qiymətim ondadır ki, mən sizə kömək eləyəcəm, faktlar verəcəm ki, Maduranı beynəlxalq tribunal qarşısına çıxaracaqsınız. O faktları məndən başqa sizə heç kim verə bilməz. Mən DTK-nın rəhbəri olaraq, təhlükəsizlik xidmətinin rəhbəri olaraq, bütün o prosesin içində olan adam kömək eləyəcəm ki, Venezuela xalqı devriləndən sonra Maduranı beynəlxalq tribunal qabağına çıxarsın və o faktlarla sizi təhsis eləyəcəm. Diktatorlara heç kim sədaqətli olmur. Ona görə də avtoritar rejimlər həmin qaydada. Avtoritar rejimlər bilirlər ki, onlar sanki velosiped sürürlər siyasətdə. Dayanan kimi yıxılacaqlar. Onlar ona görə ancaq irəli getmək haqqında fikirləşirlər. Hə, sualınızın ikinci hissəsi vardı. Xalqımızın yeri. Xalqımızın yeri ən başda olmalıdır. Amma biz öz yerimizi bilib gedib oranı tutmaq istəsək. Biz bütün bu proseslərə ekrandakı bir serial kimi baxsaq, haradasa baş verən bir film kimi baxsaq, əlbəttə ki, bizi heç kimsə əsalmayacaq.
Amma biz fərqində olsaq ki, bu talan edilən ölkə bizimkidir. Bu bədbəxt edilən gənclik, uşaqlıq, qocalıq bizimkidir. Biz fərqində olsaq ki, bugün o hərrəzə çıxarılmış beynəlxalq güclərlə razılaşdırılan hakimiyyət əslində bizimki olmalı idi. Və təşkilatlansaq, 10 minlər yox, 100 minlər olsaq. Bax bu günlər indi bizə nə qədər adam baxır? Mən belə baxıram ki, 4-5 min haradasa Facebook-la, YouTube bir yerdə, deməli bu qədər adam baxır. Niyə baxmasın 10 min, 20 min, 30 min? Soruşuram. Axı bunu prinsip etibarilə bu həqiqətlər həddindən artıq tez-tez sizə deyilmir. Televiziyalarda deyilmir. Elə deyilmi, əziz vətəndaşlar? Bax, mən sizlə açıb danışıram. Təşkilatlanmağın biri də burdan keçir. Bax, mən görürəm, hər an rast gəlir. Burada da yəqin ki, indi mən açılıb bu saat oxuya bilmirəm şərhləri. Amma əminəm ki, burada da yazırlar ki, Əli bəy, bu qədər danışmaq olmaz, tez olun, bizi çağırın, tez olun, hərəkət eləyin, tez olun, biz ölkədə dəyişiklik eləyək. Əziz həmvətənlər, o güc o qədər böyük deyilsə, taktiki addımları necə atmaq qələbiyə gətirib çıxarmır. Mən bir neçə dəfə danışmışam. 10 min, 20 min adam razılaşdırılmamış mitingə çıxsa da, razılaşdırılmış mitingə çıxsa da, birbaşa qələbəni əldə eləmək çətin olar.